Salam əziz abituriyentlər, bu videomuzda izləyicilərimizdən birinin sualıdır, Aynur adlı izləyicimizin. Deməli, bu sualımız hardan da həvin modal və əsas fiil kimi çıxışından gedir söhbət ki, həmin testlərində gördüyünüz kimi. Deməli, iki sualdır, biri 7, bir də 18 nömrəli test tapışırıq da. Baxırıq sualımıza, 7-yə baxaq, görək burada nə deyir. Deməli, deyir ki, to say correct interrogative sentence. Düzgün sual cümləsini seçməliyik. Baxın, biz ümumiyyətlə have to modal fiilinin sualını verəndə nə ilə verirdik? Do, does-la. Bilirdik ki, modal fiil verəndə demişdik ki, have to, öz to-sundan ayrıla bilməzdim. İstər sual olsun, istər inkarı olsun, deməli, istər təsdiq olsun, yəni have öz to-sundan ayrıla bilməz. Nə olur olsun, ayrıla bilməz. Sanki bunları bir anabala kimi təsvir edin və belə yadda saxlayın. Deməli, baxıram A variantına, deyir ki, how long have you waited for the train? Burada nə deyir? Deyir ki, indiki bitmiş zamanda. Deyir ki, burada nə qədər müddətdir ki, sən qatar üçün gözləyirsən, yəni gözləmirsən. Bu artıq indiki bitmiş zamanda. Biz bunu doğru variant kimi qəbul edə bilərik. Çünki indiki bitmiş olanda bilirsiniz ki, have cümlənin əvvəlinə keçir. Deməli, cümləmizin quruluşu necə olurdu sual cümlələrində? WH, köməkçi feil, mübtəda, xəbər, belə. Deməli, öz quruluşumuzu ödədi. Bir variantına baxıram. How long you had to deyir. Axı, olmaz, bəs mənim sual cümləm haradadır? Sual köməkçi fiilim haradadır? How long did you have to olsaydı doğru olardı? Deməli, yoxdursa, bunu çıxırıq yanlış variant kimi. Və C variantında how long did you verib? Bilirsiniz ki, əgər burada keçmişlik varsa, buradakı had to deyil, have to-ya çevrilməli idi. Yəni, fiilin ilki informasına qayıtmalı idi. Ona görə C variantda yanlışdır. Və baxırıq D variantına. How long yenə you have waited for the train-di? Burada da cümlənin quruluşu pozulub. Necə? Have cümlənin əvvəlinə keçməlidir, amma keçməyib. Deməli, D variantı yanlışdır. E variantında da isə deməli, bu yenə də had cümlənin əvvəlinə keçib olmaz və sual cümləsi olduğuna görə do does-dan istifadə etməliydik. Yenə yanlışdır. Və növbəti tapışırığımız 18 nömrəli test tapışırıqdır. Baxaq. Burada nə deyir? Yenə düzgün sual cümləsini istəyir bizdən. Yenə baxıram, how long have öz tosundan ayrılıb mı? Bəli, ayrılıb. Bilir ki, ayrıla bilməz. Deməli, A variantı yanlış. Getdi. B variantında yenə də have to-nun özü ilə sual verib. Yəni, ümumiyyətlə, köməkçi fiilim yoxdur. Deməli, B variantda yanlışdır. C variantında how long do verib, köməkçi fiilim var, mübtədam və xəbərim öz yerində. Okey, doğru variantımız C variantını kim qəbul edək. D variantına baxıram. Yenə how long do have to, baxın, burada isə have öz to-sundan ayrılıb. Dedik ki, have öz to-sundan ayrıla bilməz. Deməli, D variantda yanlışdır. E variantında isə yenə yanlışlığımız nədədir? Have to-nun özü ilə sual verə bilmərəm. Sual sözümüz nə olmalıydı? Do does köməkçi feili. Ona görə də doğru variantımız bizim burada yalnız və yalnız C variantı olmuş olur.